Salam Əlif müəllim. Deyəsən qalmaqal məsələsi davam edir bizim binanın qarşısında. Hələ ki gedir, hələ ki deyəm görürsünüz də görürsünüz ki qalmaqal qədəvət eləyir, sürüşmə zonasından da ekoloji nazirliyi adam sahibi bunu buna görür, onlara qədər evlərimiz sürüşmə üzrə düşəcək. Uşaqların həyətdə oynayan yerinin vot-vot düşürsün, hal-hazırda sürüşmə üzrədir. Müəyyən bir səs sürüşübdür demək olar ki. Ona görə də biz lazımi təşkilatda da xəbər vermişik, görək indi gəlib nəsə əraz çıxmayıblar. Getmişik prezident aparatında, orada qəbullarda olmuşuq, devləçini sizin nəzarətə götürmüşük. İndi gözlürük, görək onların nəzarətinin cavabı nə olacaq, cavab gözlürük. Ona qədər də hələ ki, işin dayandırılması üçün onların əmri verib dayandırılır, gözlürük, görək nəticə verəcəkdir. Prezident aparatında sizi kim qəbul edir? Bizi orada Orxan müəllim qəbul edir. Yaxşı. Bəli, yaxşı da qəbul elədi, çox gözəldir, suallarınızı da ortaya idi. Keçən dəfə mən sürət çəkəndə deyildi ki, binada çatlar əmələ gəlib, mənzillərdə, binanın özündə. Fövqəladə və Hallar Nazirliyinə şikayət eləmişsiniz? Fövqəladə Nazirliyinə deyilibdir, hələ ki gəlir çıxmışlar, orada gəlməlidir, hələ gəlmişdir, onların özmədə çıxmışlar. Bəs rayon icra hakimiyyəti? Rayon icra hakimiyyətə getdik, orada dedilər ki, gələcək binanın qapısı qarşılayacaq, şimdi hələ kim gəlmir, gözləyirik. Yalancı çıxdılar? Hələ ki, bəli. Hələ ki gəlmirdi, gözləyirik. Sonra sürətdə deyildi ki, ağaclar kəsilir. Bəli, burada müəyyən ağaclar var, kəsilir, hamısı o evin yerində. İndi düzdür, onu sübut eləməmiz məlumatı yoxdur, vaxtı da şəklini çəkməmişik. Amma indi yenə namizəd ağaclar baş kəsiləcəkdir. O cümlədə elə bizim özümüzün bu ağaclarımız var. Sürüşmə gedən kimi ağaclara gedəcək bundan da bərabər. Deməli, təhlükə hər halda var ki, sürüşmə olsun. Bəli, sürüşmə göz qabağındadır. Bütün həyətin qabağı hamısı çat-çatdır. Binadan, bu boyda binanın aqibəti, 81 ailənin aqibəti. Necə deyərlər, sual altındır. Bəli, bu deyə görə bilərsiniz, bu da göstərə bilər, nə qədər yatıbdır ki, bina. Əlif müəllim, mübarizəyə başlamışsınız, axıra can davam edə biləcəksiniz? Gücümüz çatan yerdə eləyəcək də. Biz kimi mübarizə, əsas bizim gümanımız dövlətdir. Biz prezidentimizə inanırıq, prezidentimizin də yanında olacaq həmişə. Ondan biz kömək gözləyirik, biz kimi bunu eləyək. Ancaq bizə kömək eləsə, prezident elə bilər. Hər halda Azərbaycanda deməli, bürokrasiya çox güclüdür. Korrupsiya da yəqin ki, baş alıb gedir. İnanırsınız bir şey çıxacaq? Mən prezidentimizə inanırım. Yaxşı, yaxşı. Çox sağ olun Əlif müəllim. Əlif müəllim, bizim jurnal tanış olaq jurnal adlanır. Özünüz haqqında bir balaca məlumat versiniz. Belə məişət, ailə. Mən uşaqlasam, özüm də həmən binada yaşayıram. Yaxşı. Özüm də təqaüdçü olan bir insanım. Təqaüdçü. Bəli, təqaüdçü. Çox sağ olun Əlif müəllim, sizə uğurlar.